Salam, hər vaxtınız xeyirli olsun xanımlar və bəylər. Xırdalan şəhərində deyilik, Masazır qəsəbəsindəyik. Gözəl bir dənə həyət evi gəlmişəm sizə təqdimata. 2 sotun içində 2 mərtəbə 5 otaq dəyərli izləyicimiz paket kupçalı dövlət ipotekası yararlı. Sizdən xahişim odur ki, bir dənə videonun axıra kimi baxasınız. Möhtəşəm evin təqdimatına gəlmişəm. Keçək bir dənə həyətinə tanış olaq inşallah. Bax, həmən o möhtəşəm həyət evimiz budur. Bir daha fasad görüşünü göstər. 2 sotun içində dəyərli izləyicimiz zövqlə təmin olunub. Həyətinə rahat dəyərli izləyicimiz 4 dənə, 5 dənə maşın daxil olar. Həyətində ad gün elə, toy elə, geniş belə həyəti var, bax görürsüz. Yay mətbəxinə kimi xanımlar və bəylər. Oradan bir dənə göstər. Su ehtiyat bakına kimi var xanımlar və bəylər. Yay mətbəxi. Da bu evə bir söz tapıb deyə bilmirəm. O qədər zövqlə ev yaz təmir edib ki, zövqlə də, yəni indi otaqları keçib göstərəcəm sizə. Doğrudan da möhtəşəm həyət evidir. Bir də evin giriş hissəsini göstər zəhmət olmasa, ağaclarına kimi var. Çox səliqəli evdir. Görürsüz, jalüz qapılardan istifadə olunub xanımlar və belə. Bir də fasad görünüşünü göstər inşallah. Mənim dostlarım, dəyərli izləyicilərim görsün. Evə daxil olanda burada yerləşir sanitar qoşağı. Yəni bu elə bir həyətin sanitar qoşağıdır xanımlar və belə. Belə giriş hissəsi var. Burada yerləşir bizim əl-üz yuma otağımız. Yəni hamam deyir, əl-üz yuma otağıdır. Bir də oradan keçib oradan buranı göstər zəhmət olmasa. Bax belə koridor hissəsi var xanımlar və belə. Burada yerləşir bizim gözəl səliqəli qonaq otağımız. Mənzilimiz, yəni həyət evi əşyalı da satılır, əşyasız da satılır. Videonu sona kimi izləyin. Əşyalı qiyməti nə deyəcəm, əşyasız qiyməti nə deyəcəm xanımlar və bəylər. 140 kvadratdır, 140 kvadrat. Burada isə bizim kombinin yeridir. Bax, kutkalar da asa bilərsiniz, paltarlar da kombinin yeridir. Burada gözəl bir dənə mətbəx, yerlər isti döşəmədir. Tam təmirli yerlər isti döşəmədir. Pəncərəsi də öz həyətinə doğru baxır. Gəl qalxaq ikinci mərtəbə ilə, bax buna bax. Betondur, beton. Gəl, gəl mənim qardaşım, gəl. Möhtəşəm mənzildir, maşallah. Allah hər kəsə belə gözəl ev qismət eləsin. Buradan bir dənə oranı göstər zəhmət olmasa. Gör necə zövqlə təmin olunub. Doğrudan ev yiyəsinə halaldır. Möhtəşəm evdir. Burada isə hamam sanuzeridir. İçərini də göstər zəhmət olmasa. Bax, hamam sanuzeri dəyərli izləyicimiz tam təmirlidir. Bir dənə bax bura bax, oradan bir dənə göstər. İkinci mərtəbənin giriş hissəsinə bax xanımlar və bəylər. Yerləri isə isti döşəməli. Bir dənə gözəl səliqəli uşaq yataq otağımız. Masazır dairəsinə yaxın bir ərazidə xanımlar və bəylər. Burada yerləşir bizim əsas yataq otağımız.